İkinci misal, mənəv ifadəni sadələşdiriş üçün əvvəl sürətini sadələşdirəmiz. Birinci iş, bir taqsım A plus B ayrı, bir taqsım A minus B. Umumi məhraç A plus B köpətirə A minus B bulanı. Birinci kəsrinin sürəti gə A minus B köpətirilədi. İkinci kəsrinin sürəti gə A plus B köpətirilədi. Bir köpətiru A minus B. A minus B. Minus A minus B. A və minus A bir-birini yoxatadı. Nəticədə biz minus 2B taqsın. A plus B, A minus B. İfadanı fasıl qılarınız. Şunlar qədər birinci kəsrinin sürəti. Bu ifadə deyəkən, minus 2B, A plus B, A minus B. Mənə bu kəsr, kəsrini biz bölüdə qazamız. Yəndi, kəsrinin məhrəcəni sadələşdirəmiz. Yəni, bir taqsın A plus B, qoşu, bir taqsın A minus B-ni sadələyəmiz. Yəni, umumi məhrəc tapamız. Umumi məhrəc A plus B, A minus B buladı. Birinci kəsrinin sürəti gə A minus B, ikinci kəsrinin sürəti gə A plus B köpəytirilədi. Birini köpəytirsək, A minus B, plus A plus B. Minus B və B bir-birini yoxatadı. Surətdə 2A baxsın. A plus B. A minus B-ni qaçırtlarımız. Şunə qırıb, bölüdən keyin. Surətdə də 2A. Köpəytürü, A taqsın B. Kəsrini, birinci kəsrini ikinci kəsrə bölüş üçün, birinci kəsrini ikinci kəsrini keskərisi köpəytürəmiz. Deyin. Minus 2B. Köpəytürü. Şunə qədər, birləgin ifadənin sadələşdirişini, qüydəyəki kəsrlərini köpəytirişki ap gəldik. Köpəytməsini tapışıqı ap gəldik. Yəndi biz kəsrinin sürət və məhrəclərini ısqatırışki hərəkət qulağımız. A plus B, A plus B bilən ısqaradı. B, B bilən ısqaradı. A, A bilən ısqaradı. A minus B, A minus B bilən ısqaradı. Yəndi qalgın ifadələrini yazalımız. A 2, 2 bilan qisqaradi. Suratda minus 1, maxrajda 1. Shunday qilib javob minus 1 ga teng bo'ladi.